Salam əziz dostlar, bugün sizinlə əlifbamızın növbəti hərfi olan Ç hərfini öyrənəcəyik. Ç samitdir. Böyük Ç-nin çap forması, kiçik Ç-nin çap forması. Böyük Ç-nin əl yazması, kiçik Ç-nin əl yazması. Ç samitdir. Qatar bizə növbəti vaqonunda növbəti samit hərfini gətirdi. Həmişə olduğu kimi bu Ç hərfində də, bugünkü dərsimizdə də sözün əvvəlində, ortasında və sonunda Ç hərfi gələn hərəsinə aid ən az 10 dənə söz öyrənməyiniz məsləhətdir. Eyni zamanda bu mövzuda bizə müəyyən standartlar tələb olunub digər əlifbadakı hərflər kimi. Məsələn, kiçik həcmli mətnlərin düzgün tələffüz etməklə oxumağı, səs və hərfi fərqləndirməyi, ad, əlamət və hərəkət bildirən sözləri bilməyi, tanımağı, fərqləndirməyi, onların bir-biri ilə əlaqəsini müəyyən etməyi, uyğunlaşdırmağı, mətndəki əsas fikirləri müəyyənləşdirməyi, sadə formada həmin fikirləri ifadə etməyi, hərfin element və konfiqurasiyalarını müəyyən olmuş xətt boyunca düzgün şəkildə yazmağı, əl yazısında olan mətnləri, sözləri, cümlələri dəftərimizə səliqəli bir şəkildə köçürməyi və mətnin şəkilli planını qurmağı tələb edir bu dərsin standartları. Deməli, keçirik şəkillərdən ilk sözə, sözün əvvəlində, ortasında və sonunda ç hərfi gələn sözlərə. Dərsə başlamamışdan öncə siz övladınıza ç hərfi ilə z hərfinin fərqini, oxşarlığını, fərqini izah edə bilərsiniz. Məsələn, dəftərə c hərfini yazıb, daha sonra onun quyruğunu, yəni aşağıdakı xəttini çəkərək c hərfi ilə S hərfinin görüntüdəki fərqini və səsdəki fərqini müəyyən edə bilərsiniz. Eyni zamanda bir oyun şəklində keçirdərək, əsasən uşaqlar Q hərfi ilə C hərfini səslərdə qarışdırırlar. Bunların möhkəmləndirilməsi üçün, qarışıqlığı aradan qaldırmaq üçün bir oyun təşkil edə bilərsiniz və həmin oyunun tərkibində Q və Ç səsləri olan sözlər söyləmələrini, sözlər tapmalarını təklif eləyə bilərsiniz. Eyni zamanda Q və Ç hərflərini bir yerə yazaraq, məsələn, dəftərin bir hissəsinə Ç, bir hissəsinə Q yazaraq, hər hərfin altından, hər səsin altından ona uyğun olan sözləri, tərkibində həmin hərflərin, həmin səslərin olduğu sözləri yazmalarını təklif edə bilərsiniz. Bu da onlarda Q və Ç-nın bərkidilməsi və onlar arasındakı uyğunluğu, səs fərqlərini, qarışıqlığı aradan qaldırmasına kömək edə bilərsiniz. Yazı lövhəsində də, dəftərdə də tərkibində Q olan sözlər bir sütunda, Ç olan sözlər də bir sütunda yazıldığında bu mövzuda bu problemin aradan qalxmasına müəyyən möhkəmləndirmələrə kömək edə biləcək. Məsəl üçün, çətir, kələm, bıçaq, kitab, açar, göyərçin, çörək, çəngəl, xalça, kəmər, kəpənək. Bu hərf sözlərdə və bu kimi sözlərdə Q və Ç hərflərinin, Q və Ç səslərinin fərqini övladımıza müəyyən şəkildə göstərə bilərik. Keçirik şəkillərə. Çörək. Çörək iki hecalı, beş hərfli sözdür. Undan hazırlanmış qida məhsuludur. Çörək sözündə Ç hərfi ilk hecada sözün ilk hərfindədir. Siçan, heyvandır. Söz iki hecadan, beş hərfdən ibarətdir. Sözün ikinci hecasının ilk hərfi Ç hərfidir. Eyni zamanda hərf sırasına görə Ç hərfi sözdə üçüncü yerdədir. Qoç, heyvandır, ev heyvanıdır. Qoç sözü bir hecalı, üç hərfli sözdür. Sözün sonuncu hərfi, yəni hərf sırasına görə sözdə üçüncü hərf Ç hərfidir. Keçdirik lövhəciyə. Açar, çəmən, çəngəl, çovğun, çiyələk, çəyirtkə, çinarə, laçın sözlərini oxuduqdan sonra bunların mənasını izah edə bilərsiniz övladınıza. Eyni zamanda həmin sözləri cümlələrdə işlətmələrini də xahiş edə bilərsiniz. Bu da onlarda həmin sözləri haqqında daha ətraflı məlumat əldə etmələrinə, daha çox bilgi əldə etmələrinə kömək edəcək. Tapşırıq 1-ə keçəndə bizə bir neçə dərsdə artıq yanıltmacı biz tanışıq. Yanıltmacı oxuyaraq övladımızda, şagirdimizdə həmin yanıltmacı oxuduqdan sonra müsabiqə kimi təşkil edə bilərik. Bu yanıltmacını əgər evimizdə iki övladımız varsa və yaxud da yaxınlıqda yaşayan
övladımızın sinifi olaşı varsa müsabiqə şəklində bunu oxuyaraq nə qədər sürətli oxumasını, övladımızın sürətli oxumasını və oxu zamanı Q və Ç hərflərinin qarışmamasını, yəni qarışdırmamasını, övladımız Q və Ç-ni qarışdırmamasına diqqət edə bilərik. Keçilər köçürdülər, küçədən keçirdilər, küçük qaçdı küçəyə, keçilərin kiçiyi keçi dedi küçüyə. Teymur Elçinin kiçik bir yanıltmacıdır. Burada Q və Ç hərflərinin qarışdırılması ilə bağlı nitqdəki qüsurların arada qaldırılması üçün təklif olunan çox effektli bir yanıltmacılardan biridir. İkinci tapşırıqa keçirik, əziz dostlar. İkinci tapşırıqda ad bildirən sözlərlə əlamət bildirən sözlərin uyğunluğunu müəyyən etməyi bizdən tələb edir. İlk sütunda əlamət bildirən sözlərdir, ikinci sütunda ad bildirən sözlərdir. Sözlərin uyğunluğunu birləşdirərək biz söz birləşməsi əldə edəcəyik və onları cümlədə də iştirak edə bilər, istifadə edə bilərsiniz və həmin cümləni dəftərimizə də köçürdə bilərik. Əlavə bir tapşırıq kimi, ev tapşırıqı kimi. Ətirli çiçək, yun xalça, turş xalça və tərs keçi. Keçdik növbəti dərsimizə çörək bərəkətdir mətnini. Üzdən oxuyuruq. Üzdən oxuduqdan sonra 3-cü tapşırığa diqqət edəcəyik, ancaq öncə üzdən oxuyuruq bu mətni, imla şəklində deyə bilərsiniz, övladınız yazsın, hecalara bölgü şəklində üzdən köçürtsün və mətni oxuduqdan sonra mətni şəkillə əlaqələndirsin, mətində yadından qalanları danışsın və sizin mətn haqqında verdiyiniz suallara sərbət cavab versin. Bu tələblərə cavab verən övladınız artıq cavab verərsə övladınız artıq mövzunu tam mənimsəmiş olur. Oxuyuruq mətni, Çingizgil çayın kənarında oynayırdılar, burada gözəl çəmənlik vardı, uşaqlar çoban yastığı və başqa bitkilər dərdilər. Bu zaman Çimnaz xala onları yeməyə çağırdı, uşaqlar baxçada əyləşib çörək yedilər, çay içdilər. Stolda artıq çörək tikələri qalmışdı. Çingiz onları kolluğa atmaq istəyəndi, Çimnaz xala dedi, oğlum, çörək bərəkətdir, onun qədrini bilmək lazımdır. Mətndə diqqət olunan əsas məsələ mətnin mahiyyəti, belə deyim, çörəyin kənara atılmamasıdır. Bərəkət olduğunu övladımıza öyrətməkdir və o atılmaz, tullanmaz deyə övladımıza bunu aşılamalıyıq. Mətnin əsas mənası da elə bundan ibarətdir. Mətindən çıxan əsas məna da bundan ibarətdir və siz mətinlə bağlı suallar qoya bilərsiniz övladınıza. Məsəl üçün, Çinaz xala Çingizə dediyi sözdə hansı atalar sözünü əlavə edə bilərik, deyə bilərik. Sonra onlar nə işlə məşğul idilər, Çinaz xala onları hara çağırdı, onlar nə yedilər, yedikdən sonra Çingiz hansı hərəkətə etdi, Çimnaz xalı ona hansı sözləri dedi və bu mətindən çıxan əsas məna nədən ibarətdir deyə belə bir sualla müraciət edə bilərsiniz. Üçüncü tapşırıqda bizdən tələb edir ki, aşağıdakı sözlərin düzgün ardıcılığını müəyyən edək. Burada yazılıb un, çörək, buğda və xəmir. Təbii ki, mövzuya baxanda, tapşırığa baxanda ilk baxışdan heç bir şey anlamaya bilərsiniz. Burada bizdən tələb olunan şey nədir? Onu izah edəcəm indi mən sizə. Çörəyin nədən hazırlandığıdır? Yəni, mərhələli olaraq çörək nədən hazırlanır və son nəticədə çörək əldə olunur və ona qədər hansı proseslər keçir, biz bunları müəyyənləşdirməliyik. Çörək əvvəl buğda şəklində olan bir bitkinin üyüdülməsindən, əldə olunan undan, hazırlanan xəmirdən bişirilərək əldə edilən qida məhsuludur. Yəni, birinci buğda halında olur, sonra ondan un şəklində üyüdülür, un əldə olunur, daha sonra undan xəmir hazırlanır və xəmirdən çörək hazırlanır. Ardıcılıq budur, əziz dostlar, əziz valideynlər, birinci buğda, ikinci un, üçüncü xəmir və dördüncü çörək. Aşağıda gördüyünüz əl yazmaları hecalara bölünmüş şəkildə və yaxud da ki, hecalara bölünmədən yazıldığı şəkildə sözləri və cümlələr tam şəkildə dəftərimizə səliqəli şəkildə köçürdürük və bu mövzunun sonunda artıq bizim övladımız yanıltmacıları sərbəst tələffüz edirsə, tələffüzü oxşar olan
müxtəlif səslərin müvafiq hərflərinlə işarəsini təyin edə bilirsə, verilmiş əlamət bildirən sözlərin hansı varlıqlara aid olduğunu bilirsə, tanış olduğu atalar sözlərindən mətnin məzmununa uyğun olanı seçə bilirsə, məsələn, yeyə biləcəyin qədər çörək götür, çörəyi didib tökmə, ayaq üstə çörək yemə, çörəyi sevmək və qorumaq lazımdır, çörək bərəkətdir, qədrini bilmək lazımdır kimi deyimləri, atalar sözlərini, çörək verən ol, çörək kəsən olma, çörək itirən çörək tapmaz kimi atalar sözlərini vurğulayaraq, öyrənərək, övladımıza öyrədərək bu mətndə atalar sözləri ilə əlaqə yarada bilərik. Yə, övladımız bunları artıq bilirsə və böyük və kiçik ç hərflərinin elementlərini, konfigurasiyalarını düzgün birləşdirirsə, əl yazısı şəklində olan sözləri və cümlələri yüzündən tam köçürülürsə və mətindəki hadisələrin ardıcılığını müəyyən edib verilən tapşırıq tamamlayırsa, artıq biz təlimin məqsədlərini tamamilə ödəmiş sayılırıq. Beləliklə, əziz dostlar, bugün əlifbamızda növbəti hərf olan ç hərfini də öyrəndik. Növbəti 3 və yaxud da 4 hərfimiz qalıb. Bu dərslərdə də görüşmək ümidi ilə sizinlə sağlaşırıq. Son dərslərimizi, əlifbamızın son hərflərini izləmək üçün kanalımıza abunə olmağı və daimi bizi izləməyi unutmayın, əziz dostlar. Hələlik yeni dərsimizdə görüşərik.